Son zamanlar yol qəza hadisələrinin sayı durmadan artır. Baş verən qəzalar nəticəsində ölən və ağır yaralanan insanların da sayı az deyil. Ölümlə nəticələnən növbəti yol nəqliyyat hadisələrindən biri də avqustun 9-u Şirvan rayonunun Gülbala Şıxbala oğlu küçəsində qeydə alınıb. Belə ki, Şirvan rayon sakini 34 yaşlı İsmail Vaqifoğlu Rızayev idarə etdiyi Hyundai markalı avtomobili ilə yolu keçmək istəyən piyada rayon sakini 37 yaşlı İsmail Bəndalı oğlu Günəşovu vurub. Nəticədə piyada avtomobilin altında qalıb. Müxtəlif dərəcəli bədən xəsarətləri alan İsmail Günəşov Şirvan şəhər mərkəzi rayon xəstəxanasına aparılarkən yolda keçinib. İlkin ehtimala görə hadisənin baş verməsinə sürücü İsmail Rızayevin avtomobili yüksək sürətlə idarə etməsi səbəb olub. Hazırda faktla bağlı Şirvan şəhər polis şöbəsində cinayət işi açılıb, araşdırma aparılır. Elnur Ələkbərov, Aydın Yavərzadə, Əmir Ələkbər Hüseynov, Şirvan.